Dünən axşam Tovuz rayonunda bir nəfərin öldürülməsi ilə nəticələnən qətl hadisəsinin bəzi təfərrüatları məlum olub. Hadisə rayonun Əlimərdanlı kəndində qeydə alınıb. Oxazın bölgə müxbirinin verdiyi xəbərə görə 1987-ci il təvəllüdlü İbrahimov Asif Eldamoğlu mübahisə zəminində rayon sakini Fəxrəddin Məmmədov tərəfindən ürəyindən bıçaqlanaraq öldürülüb. İlkin məlumata görə hadisə Kür çayında istirahət zamanı baş verib. Belə ki, öldürülən Asif İbrahimov dostu ilə yeyib içən zaman onların məclisinə qətli törədən Fəxrəddin Məmmədov və dostları yaxınlaşıb. Bir müddət sonra tərəflər arasında mübahisə baş verib. Bu zaman Asif İbrahimovun öncə döyüldüyü, daha sonra isə öldürüldüyü deyilir. Qətli törədən Fəxrəddin Məmmədov hadisədən dərhal sonra ərazidən uzaqlaşıb. Tovuz rayon polis şöbəsi əməkdaşları onun yerini 4 saat aparılan axtarışdan sonra müəyyən edərək həbs edib. Fəxrəddin Məmmədov ilkin ifadəsində qətli törətdiyini etiraf edib. Faktla bağlı rayon prokurorluğunda cinayət işi açılıb. İstintaq tədbirləri davam etdirilir.